Təxminən eramızdan əvvəl 5000-ci ildən etibarən Altay və Tanrı dağları və ətrafında ortaya çıxan daha sonra da Orta Asiyaya tamamilə hakim olan atlı bozqır mədəniyyətində atlara və oxçuluğa böyük əhəmiyyət verilirdi. Tarixdəki türk atlı oxçuları dörd nalla gedərkən atın üstündə dönüb arxaya ox ataraq hədəfə tam sərbəst ox atma ustalıqları ilə tanınıblar. Dünyada partatçı olaraq adlandırılan, at üzərində geriyə doğru edilən ox atışlarının ən müvəffəqiyyətlisini türklər ediblər. Vur qaç, geriyə çəkilmə və düşmənin ətrafını mühasirəyə alma kimi taktikalar türk atlı oxçularının istifadə etdiyi və bir çox zəfərlərdə əsas rol oynayan taktikalardır. Türk dastanlarından Oğuz Xaqan dastanında ox və yay simvolik mənalarda iştirak etməkdədir. Türk mədəniyyətinin keçmişində oxçuluq geniş bir sahədə əhəmiyyətə sahib olub. Orta Asiyada dolanışıq qaynağı və hərbi manevr xüsusiyyəti olan ov etmə türk atlı oxçuluğunun inkişafını təmin edib. Türklər bu bacarıqlarını Orta Asiyadan Anadoluya daşıyıb, döyüşçülük, ovçuluq, idmançılıq kimi sahələrin xaricində, ictimai sahədə də ovçuluq çox əhəmiyyətli olub. Asiya coğrafiyasındakı köçəri yaşayan türklərin ox və yay istehsalında istifadə edilən xüsusi vəsait və texnikaları gizli bir şəkildə nəsildən nəslə keçməsi, texnoloji fərq sayəsində digər xalqlara qarşı türklərə üstünlük verib və silah düzəldən ailəyə ictimai həyatda üstünlük qazandırıb. Türklər at üzərində irəli, geri və yanlara ox atma mövzusunda daimi usta olublar. Arxeoloji tədqiqatlardan, yazılı və şifahi qaynaqlardan əldə edilən məlumatlar ovçuluq ənənəsinin nəsildən nəslə ötürülən təcrübələrini və təlimlərini göstərib. Xüsusilə dövrün qonşu xalqlarının yazılı qaynaqları və mədəni tarixinin ən erkən qeydləri bu təcrübə və təlimlərin folklor formu içində istifadə edildiyi göstərib. Bu məlumatları əlavə olaraq simvollarla əlaqəli şəkillərin olduğu bəzi erkən yazı sistemi formalarda günümüzə qədər çatıb. Günümüzdə Azərbaycanda türk ovçuluğunu yaşadanlar 2015-ci ildə qurulan Çölçü Klubudur. Çölçü Klubu üzvləri klubun rəhbəri və qurucusu Eltən Qədimbəylinin verdiyi təlimlərdə bu türk ovçuluğunun sirlərinə yiyələnərək klubun təşkil etdiyi çölçü axınlarında digər qədim və gələnəksəl idman növləri ilə yanaşı türk ovçuluğunu tanıdır, öyrədir və yaşadırlar. Son çağlarda Azərbaycanda türk ovçuluğuna artan marağın səbəblərindən biri də bu idman növünün çölçülər tərəfindən aktiv tanıdılmasıdır.